Salam, Realdasınız. Yeni il, yeni hədəflər, yeni prioritetlər istiqamətimiz. Təbii ki, Qarabağda daha dəqiq işğaldan azad edilmiş ərazilərimizin sürətli bərpası. 30 il ərzində erməni qəsbkarları tərəfindən maddi və mədəni sərvətləri talan edilmiş ərazilərimizin yenidən həyata qaytarılması şübhəsiz ki, ölkəmizin güclənməsi üçün mühüm amildir. Ölkə başçısının fərmanı ilə yaradılan Qarabağ Dirçəliş Fondunun missiyası da məhz bu istiqamətdə olacaq. Onu da qeyd edim ki, Prezident İlham Əliyev Qarabağ Dirçəliş Fondunun müşahidə şurasının tərkibini də təsdiq edib, şuranın tərkibinə 9 nəfər daxil edilib ki, onlardan biri də hazırda studiyamızın qonağı millət vəkili Fatma Yıldırımdır. Fatma xanım, xoş gördük sizi. Çox sağ olun. Fatma xanım, Qarabağ Dirçəliş Fondunun adı artıq hər şeyi deyir. Sadəcə istəyirdim ki, fondun missiyası barədə bir üzv olaraq siz daha ətraflı danışasınız. Bəli, bildiyiniz kimi 44 günlük vətən müharibəsi, Ali Baş Komandan rəhbərliyi ilə müzəffər ordumuz işğaldan azad etdi torpaqlarımızı və biz öz dədə-baba torpaqlarımıza qədəm qoyduq. Lakin gördüyümüz mənzərə bizi, necə deyilər, çox-çox məyus elədi. Çünki mənfur düşmən demək olar ki, bütün ərazilərimizi viran vəziyyətə qoyubdu, daş üstə daş qoymayıbdu, infrastrukturu tamamilə məhv eləyibdi. Və qələbə sevincini yaşayandan sonra artıq biz dövlətimiz olaraq, xalq olaraq ikinci mərhələyə qədəm qoyuruq. Hal-hazırda quruculuq, bərpa işləri üzərində mühüm vəzifələr bizi gözləyir. Və bu istiqamətdə bugünkü fərmanla, möhtərəm cənab prezidentin təşəbbüsü ilə Qarabağ Dirçəliş Fondunun yaradılması çox tədqirə layiqdir və tarixi bir hadisədir. Həm ölkəmiz üçün, həm xalqımız üçün. Hər dəfə biz cənab prezidentin hürmətli Mirman xanımla səfərlərinə baxanda görürdük ki, doğrudan da bizim həm mədəni irsimiz məhv olubdu, həm yaşayış məntəqələrimiz, şəhərlərimiz demək olar ki, yox səviyyəsindədir. Bunun üçün həm fondun yaradılması, bu istiqamətin sürətlə həyata keçirilməsi üçün çox vacib bir addımdır. Və fondda hər kəsin iştirakı üçün bir zəmindir. Çünki biz də seçicilərimizlə danışırıq, söhbətlər eləyirik və inandırım sizi ki, hər kəs Qarabağın dirçəlisi üçün bir tövbə vermək istəyir, iştirak eləmək istəyir, bir daş üstə daş qoymaq istəyir. Və Qarabağ özü-özlüyündə geniş bir regiondur, zəngin bir regiondur, həm təbiəti ilə, həm demək olar ki, ərazisi ilə geniş olduğuna görə bütün demək olar ki, sahibkarlar üçün bunun üçün açıq bir məkandır və biz deyirik ki, tez məcburi köçkünlərimiz gözləyirlər, böyük bir səbirsizliklə öz dədə-baba torpaqlarına geri dönməyi gözləyirlər və suallardan biri də ondan ibarətdir ki, nə vaxt biz evimizə gedəcəyik, nə vaxt biz öz evlərimizə qayıdacaq. Bu məsələdə fondun yaradılması, təşəbbüsü çox önəmlidir. Çünki burada hər kəs iştirak edə biləcəkdir, hər kəs bir tövbə verə biləcəkdir. Necə ki, biz müharibə dövründə bu qələbəni həmrəliyimizlə əldə elədik, prezidentin ətrafında sıx birləşərək bir yumruq olduq. Eləcə də bir yumruq olaraq biz inşa bərpa işlərimizi sürətlə həyata keçirmək istəyirik və fondun da bu məsələlərdə mühüm tövbələri olacaqdır. Fatma xanım, fərmanda da qeyd olunduğu kimi maliyyə mənbələrində qeyd olunub qrantlar, qanunla qadağan olmayan digər mənbələr. Eyni zamanda deyim ki, bura xaricdə yaşayan vətəndaşlarımızın tövbəsi də çox önəmli olacaq. Çünki ölkə xaricində biz bilirik ki, Azərbaycanlı iş adamları fəaliyyət göstərir. Yəni, onlar vətən müharibəsində də müəyyən bir qisim aktiv fəaliyyət göstərdi. Yəni, bu məsələlər necə tənzimlənəcək? Əlbəttə ki, iştirak eləmən ürəyini keçən hər kəs bu prosesdə öz tövbəsini verə biləcəkdir. Bunun üçün müəyyən güzəşlər tədbiq olunacaqdır. Yəni, elə bir vəziyyət hal-hazırda mövcuddur ki, inanın ki, hər kəs həm xaricdən, həm bizim vətəndaşlarımız dirçəlməsi üçün Qarabağın mühüm bir addım atmaq istəyirlər. Və belə bir fondun yaradılması, bunda öz tövbəsini vermək
Həm bilirsiniz ki, fiziki hüquqi şəxslərin ianələri ilə, həm grantlar sayəsində biz buna daha tez nail olacağıq. Çünki biz qurucu xalqıq, biz dağıdıcı deyilik. Biz öz dədə-baba torpaqlarımızı yenidən qurmağı, sürətlə yenidən bərpa etməyi planlaşdırırıq və bilirsiniz ki, Milli Məclisdə də son bu büdcənin 2021-ci ilin büdcəsində də bu məsələlər mühüm yer almışdı. Müzakirələr bu istiqamətdə gedirdi və xalqın nümayəndələri də bir mənalı ifadə edirlər ki, hər şey Qarabağ üçün nəzərdə tutulmalıdır. Çünki biz düşmənə göstərməliyik ki, biz ora qayıtmışıq və biz buranı bərpa edirik və elə quruculuq işləri həyata keçirməliyik ki, bir də biz tərəfi çönüb baxa bilməsinlər. Çünki istər Şuşa istehkamımız bizim alınmaz qalanımız sayılan Şuşa, istər digər rayonlarımızın şəhərləri, demək olar ki, bu prosesdə bu prosesin nəticəsində tezliklə infrastrukturun ilk növbədə bərpa olunması çox önəmlidir. Eyni zamanda bir sikə hal-hazırda indi orada minalardan təmizlənmə prosesi həyata keçirilir. Ondan sonra kənd təsərrüfatı sahəsi genişdir, orada böyük sərmayələr nəzərdə tutula bilər. Turizm sahəsi, təbiəti gözəl bir regiondur. Bunlar hansı inkişaf etməsi üçün? Mən hesab edirəm ki, bugündən etibarən Azərbaycan yeni inkişaf mərhələsində qədəm qoymuş olur. Təbii. Həm də yəqin razılaşarsınız ki, daimi məskunlaşma da çox önəmlidir. Çünki 30 il ərzində insanlar həmin ərazilərdən demək olar ki, fiziki olaraq qopmuşdular. Lakin indi onların orada möhkəmlənməsi, bilirik ki, onların əksəriyyəti Ermənistandan həm sərhəd rayonlardır. Ona görə insanların orada daimi məskunlaşması da... Onlar üçün bir şərait yaradılacaqdır. İnsanlarımız görürük. Biz çox görüntülər izlədik ki, evlərini tapa bilmirlər, çətinlik çəkirlər. Çünki hər yer dağıdılıbdır və bunun üçün şəraitin yaradılması həm fondun dəstəyi ilə, həm dövlətimizin dəstəyi ilə çox vacib bir amildir. Səbirsizliklə o torpaqlarımıza geri dönməyi hər kəsin arzusudur və bunun üçün də biz mühüm addımlardan biri də olmalıdır ki, koordinasiya şəklində şəffaf bu addımları həyata keçirək, sahibkarları dəvət eləyək, bunun üçün şərait yaradaq və Qarabağın dirçəlişində hər birimiz rol alaq. Yəni, bunun bir başqa bir mənası da var. Milli həmrəlik. Milli həmrəlik çox önəmlidir. Milli həmrəlik nümayiş etmək üçün fondun yaradılması hesab eləyirəm ki, zəmin yaradıbdır bunun üçün və burada hər kəs ürəyindən keçən bu prosesdə iştirak etmək istəyən öz iştirakını göstərəcək. Bəli, həmrəlikdən söz düşmüşkən, Fatma xanım, ötən il, pandemiya ilinin lap başlanğıcında Prezident İlham Əliyev biz birlikdə güclüyük şüarını irəli sürdü və Azərbaycan xalqı pandemi ilə mübarizədə necə həmrəy olduğunu, yaradılmış fonda da ianələrini əsirgəmədi. Bunun ardınca Yaşad fondu, insanlar kifayət qədər aktiv fəaliyyət göstərirlər, hələ ki yeni yaranıb. Ümid edirik ki, bu fondun da fəaliyyətində sadə vətəndaşlardan tutmuş sahibkarlara kimi hər kəs aktiv fəaliyyət göstərəcək. Fatma xanım, istəyirəm bir qədər də Müşahidə Şurasının bu məsələdə missiyasından danışaq. Sizin işiniz bu prosesdə nəzarət hansı formada müəyyən olunub? Cənab Prezidentin sərəncamı ilə Müşahidə Şurasının tərkibi təsdiq olundu və əsas vəzifələrimizdən biri fondun fəaliyyətinin rəhbərlik etmək və eyni zamanda nəzarəti həyata keçirməkdir. Bilirsiniz ki, nizamnamə tərtib olunacaqdır və burada Müşahidə Şurasında üzvləri də bizim tanınmış şəxsiyyətlərimizdir. Bu şuranın hesab eləyirəm ki, ilk iclasından sonra daha konkret addımlar haqqında ictimaiyyətə açıqlama veriləcəkdir. Fatma xanım, İşğaldan azad edilmiş ərazilərimizin demək olar ki, hamısı, 20% ərazimizin hər birində vandallıq izi açıq aydın görünür ki, ermənilər orada necə dağıntılar törədiblər. Mən bildiyim qədərə siz əslən Şuşa şəhərindənsiniz. O əraziləri gəyin ki, məndən daha yaxşı tanıyırsınız. Həmin ərazidə şəhər salma, bilirik ki, dövlət qurumları aktiv fəaliyyətə keçiblər ölkə başçısının tapışırığına əsasən. Daha tez, belə deyək, ərsiyə gələcəyi, yaşayışın bərpa olunacağı daha tez hansı ərazidə mümkün ola bilər?
Siz çox düz vurguladınız ki, düşmən demək olar ki, bizim həm mədəni irsimizi məhv edibdir, həm meçidlərimizi məhv edibdir. Və sevindirici haldır ki, artıq quruculuq işlərinə start verilmişdir, yəni başlanılmışdır. Dövlət rəhbərinin cənab prezident tapşırığı ilə müvafiq qurumlar artıq işə başlayıblar. Su qovşana bilirsiniz ki, yol çəkilibdir. Digər infrastruktur sahəsində işlər sürətlə həyata keçirilir. Bəli, mən özüm də Qarabağlı olduğum üçün bu prosesdə iştirak etməm mənim üçün bir fəxr hissidir. Cənab prezidentə göstərdiyi etimada görə dərin təşəkkürümü bildirirəm. Bilirsiniz ki, öncə şəhərlərin planları hazırlanır və bu şəhərlərin planları əsasində burada önəmli məsələlər biz öz milli dəyərlərimizi bərpa eləyək, olduğu kimi bərpa eləyək. Dəymiş ziyan hal-hazırda onun istiqamətində monitorin keçirilir və düşmən mütləq bunun cavabını verməlidir. Çünki Ağdamın görüntülərində də biz gördük ki, belə böyük bir şəhər bugünkü gün yox dərəcəsindədir. Yəni, orada böyük işlər bizi gözləyir. Eləcə də digər şəhərlərimizdə istər Şuşası, istər Füzulisi, Cəbrayılı, hər biri bizim üçün doğmadır və əzizdir. Və müəyyən rayonlarımızda, müəyyən yerlər hələ də çox vəziyyəti normaldır, amma ona baxmayaraq biz oralarda bərpa eləməliyik. Digərlər daha çox əksəriyyətli şəhərlərimiz dağılıqdır və bu istiqamətdə vacib addımlar atılmalıdır və sürətlə bu inkişaf getməlidir. Bunun üçün də hesab edirəm ki, ianələrin olması, həm rəliyimizin bir daha nümayiş etdirməyimiz dövlətimizə də dəstək olacaqdır. Eyni zamanda bir millət olaraq, xalq olaraq bir daha dünya gücümüzü göstərəcəkdir ki, biz bəli qayıtmışıq. Biz cənab prezidentin vurguladığı kimi Qarabağı dirçəldəcəyik. Yəni, bu bizim əsas prioritetlərimizdir dövlətimizin və yaxın zamanda yenidən ora həyat, sevinç, xoşbəxtlik qaytarmaq istəyirik. Bu istiqamətdə də işlər sürətli gələcəkdir. İnşallah. Fatma xanım, bir sual da soruşum sizdən. Millət vəkili olaraq parlamentdə biz müxtəlif vaxtlara, daha doğrusu yaxın keçmişdə Qarabağla bağlı, orada infrastrukturun qurulması ilə bağlı xüsusi təkliflərin səsləndirildiyini eşitmişik. Hətta bəzi millət vəkilləri orada universitetlərin yaradılmasını belə təklif edirlər. Gələcəkdə, gələcək perspektivdə daimi məskunlaşmadan əlavə həm də Qarabağın inkişafını sürətləndirmək üçün hər hansı bir təkliflər varmı? Bəli, siz düz deyirsiniz ki, müxtəlif təkliflər oldu və biz yerli kadrların, bu bilirsiniz ki, uzun bir prosesdir, inşa prosesi, yenidən qurma prosesi və yerli kadrların yetişdirilməsi, hazırlığı bu da mühüm bir məsələdir. Və burada qeyd eləmək istəyirəm ki, 90-cı ilin əvvəllərində, müharibə dövründə Şuşada, deməli o vaxtki adı ilə İnşaat Mühəndislər İnstitutunun belə bir təşəbbüsü vardı ki, orada filialı açılsın. Hesab eləyirəm ki, amma Şuşanın işğalı ilə bu ideya yarımçıq qalmışdı, həyata keçirilməmişdi. Bunu yenidən bərpa eləmək olar. Hesab eləyirəm ki, bizim işğaldan azad olmuş torpaqlarımızda, Şuşada həm təhsil ocaqlarımız çox olmalıdır, həm yerli xalqın, yəni yerli cəmaatdan, gənclərimizdən orada kadrlar yetişdirilməlidir müxtəlif istiqamətlərdə, gələcəkdə töhfələrini verə bilsinlər. Bu məsələdə həm Elm Təhsil Komitəsinin üzvü olaraq da mən həmkarlarımı dəstəkləyirəm. Fatma xanım, bir qədər yaxın keçmişə qayıdaq 44 günlük müharibə və Azərbaycanın müzəffər ordusunun qalibiyyəti. Artıq yeni ilə qədəm qoymuşuq. Hal-hazırda Azərbaycan necə görünür? Azərbaycan, bilirsiniz ki, bölgədə yeni bir reallıq yaradıbdır. Azərbaycan bugünkü gün güclü dövlət, biz də güclü dövlətin, qalib dövlətin vətəndaşlarıyıq. Bu çox qurur vericidir. İllər ərzində, bilirsiniz ki, torpaqlarımız işğal altında qaldığı müddətcə hər birimiz ürək ağrısı çəkirdik. Demək olar ki, utanaraq bir-birimizlə danışırdıq, yada salırdıq Qarabağı. Amma bugünkü gün bu hissi yaşamaq, bugünkü gün bu tarixi anları yaşamaq bizə nəsib olubsa, biz özümüzü hər birimiz xoşbaxt hiss eləyirik. Nəyə görə? Bütün dünya gördü ki, doğrudan da Azərbaycan əsgəri
güclü əskərdir. Azərbaycan əskəri vətənini sevən əskərdir. Azərbaycan xalqı vətənini sevən xalqı və biz bir an olsun torpaqlarımızın işğal altında qalmasını qəbul edə bilmirdik. Və hər zaman ümidimiz də vardı, inanımız da vardı cənab prezidentə ki, mütləq bir gün gələcək və biz torpaqlarımızı işğaldan azad edəcək. Bəli, biz səbirli xalqıq. Biz istədik bunu sülh yolunda həll olunsun. Amma görəndə ki, düşmən təxribatlarına davam edir və başqa torpaq iddiaları ilə çıxış edir, təbii olaraq düşmənə öz yerini göstərmək lazımdır. Necə ki, bugünkü gün hər kəs, bütün dünya bizim ordumuzun gücündən danışır, bizim taktikamızdan danışır. Necə olar ki, belə bir böyük ərazini, çətin relief olan bir ərazini 44 gündə Azərbaycan ordusu işğaldan azad elədi. Bunda bunun memarı cənab prezident İlham Əliyevdir. Təbii olaraq həm xalqımızdır. Çünki biz o günlərdə gördük ki, biz bir yumruq olduq. Və bu yumruq nəticəsində bütün güşələrdə yaşayan vətəndaşlarımız hər şey vətən üçün deyərək, şuarı altında birləşərək torpaqlarımızın azad olunmasını istədi və buna nail olduq. Baxmayaraq ki, terror aktları da törədildi, baxmayaraq ki, bizim daxilimizdə xaos da yaratmaq istəyənlər oldu, amma bizim iradəmiz, dövlətimizin başçısının iradəsi, qətiyyəti bizi bugünkü qələbəyi yaşamağa sevincini bəxş elədi. Bunun üçün də təşəkkür edirik həm dövlət başçımıza, həm müzəffər ordumuza. Fatma xanım, həm də bu 44 günlük mübarizədən bizə bir miras da qaldı. Biz bu birliyimizi sizin qeyd etdiyiniz kimi bütövlüyümüzü qorumalıyıq. Həm Azərbaycan xalqının milli iradəsini Prezident İlham Əliyev, Ali Baş Komandan öz siyasətində təzahürünü göstərdi. Amma mən hesab edirəm ki, bundan sonra da Azərbaycan xalqı bu birliyi, bu dəmir yumruğu, ölkə başçısının arxalandığı dəmir yumruğu biz sona qədər qorumalıyıq. Bəli, mən buradan hər kəsə çağırış eləmək istəyirəm. Gəlin, bir olaq. Həmrəy olaq və gücümüzü bir daha göstərək, Qarabağı bir yerdə dirçəldək, Qarabağı yenidən inşa edək və sözün əsl mənasında tezliklə o torpaqlara qədəm qoymaq bizə Allah Taala nəsib eləsin. Məcburi köçkünlərimiz öz dədə-baba yurtlarına geri dönsünlər. Ən böyük arzum budur. Bir olaq, həmrəy olaq, Qarabağı dirçəldək. İnşallah ki, dirçəldəcək. Təşəkkür edirəm studiyamıza gəlib suallarımızı cavablandırdınız. Xatırladım ki, studiyamızın qonağı millət vəkili Fatma Yıldırım idi. Biz Fatma xanımla ölkə başçının fərmanı ilə yaradılan Qarabağ Dirçəliş Fondunun missiyası barədə müzakirə apardıq. Hələlik.